Aha. Görək, ürəkli xanımsınız, yoxsa yox? İndən qışqırır, bağırır. Bu bizdə bir əyləncədir. Bunu uşaqlar həmişə, bizim uşaqlar, balaca uşaqlar. Deyir, qəşəkdir. VR Zone Bakuya da təşəkkürlər buradan. Gözə qızı yıxarsınız. Ay, mama! Bu, bu qız birdən-birə başladı. Ay, qız, yavaş-yavaş. Yavaş-yavaş. Yavaş-yavaş, uşaqlar. Təzə pil... İstəmirəm. Təzə addım atırsan pil, bu pilləyə, ona görə qorxun alınmalıdır.